da gel nasıl olsun ona? Çöle çıkan da gel nasıl olsun? Hakim 18 yılında azadlıqda məhrum etmə qərarı çıxartdı və hal-hazırda məhkəmə salonunda görürüz ki, onun ailəsi, anası, yaxınları göz keçirir və bu ədalətsiz qərarı Anlar yaşayır hal-hazırda məhkəmənin önündə. Bir tərəfdə iki Süleymanovun ailəsi, bir tərəfdə də Mərmin Qulevanın ailəsi. Görünməmiş hal var. Dövlət deyə bir şey yoxdur. Haraba haraba. Haqsızlar da bu dövlətdə var. Ay, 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 ay. Bu insan var. Sıvaz, sözlər, İsmail, işkəs. Gördüğünüz kimi görürsünüz məhkəmənin önündə iki ailə, iki Süleymanovun, Nərmin Qulevin ailəsi birbirine girib. Ne
yaşa başa düşemiyorum. Ben yengeleri dediğim gibi aman Ne kadar iş verdiler? 5 bin lira imiş. Hakim durur da sen oku. Ne okudun bilme. 8 yıl biliyorsun. 5 bin lira verdin okunu. Kaçtık izlendi. Herhalde kaldı biri 12 yıl biri de biri 18 yıl. 18 yıl istedi. Allah'tan götürmeyi yedersiniz. Allah size bela versin. Bela. Bela gönderin. Bela gönderin. Her şey geliyor. Allah size bela gönderin. İnşallah bakmayanına bin derim ben şu an. Kötü olmasa gelip şu anla bakardım. Gel sen şu an. Ama şu an geldi. Gelip şu an bin derdi ya. Kaçtı bizden de. Ama bu arada biz kıvamıyoruz. Onlar bir yana. Bir köyde kitabı. Sakin iş köyde olan beli. Allah'tan gözetsin. Mahkemede öyle bir an oldu ki hakim hiç ne okumadan öyle yani değerli sübutlar ortaya koymadan yani incelemeler bir açıklama getirip neye göre ne kadar bunu ceza verdiğini teslim için hiçbir açıklama elemeden zala giren kimi İlkin Süleymanova 18 yıl həbs istedi və qaçdı getdi. Ona görə də məhkəmədə elə bir səs küy yarandı ki, o kim başa düşülmədi ki, buna 12 il məxudlar, 18 il, 18 il, artıq ki, bu bildi, 18 il həbs verdilər. Allah'tan korkunlar onlar. Allah'ın olduğunu bilmirler onlar. Günahsız bir insanı tüm deliller, sübutlar 3 yıldır ki de mahkemede mealumdur ki tüm deliller, sübutlar ki İlki Süleymanoğlu'da hiçbir şey yoktur. Onun bu işle getiren alakası olmadığı halde günahsız bir insanı 18 yıl hüküm okumak adalet mi bu? Bəli, ailə buna görə etiraz edir. Ədalət istəyir. Qanunların işləmədiyini. Ürəyim partladı. Sifarişə işlədiyini. Və yuxarı mərtəbələr sifarişin iş görüldüyünü. Ona görə etirazlarını bildirirlər. İlları başlarına uçtun. İlkan sənlər mi? Kutları boş eləsin. Hepsinin yurdu boş qalsın. Qan pansiyonlar, körpə qanı. Günahsız günahsız sarmətkən prosesini bizlə beraber izləyirsiniz. İnsan bu kadar. Neçə ilgə söz verirdi ki, əvvələtli qərar Mehkeme başlamadan bu kadar polisin buraya çökülmesi ve çok geniş bir güvenlik alınmasını məlum mesele ki İlkin Süleymanova hüküm okunacağı artık aile bilirdi ki buna ceza verilecek odur ki mehkemeden önce onlar yine de eyni belə bir halla karşılaştınız gördünüz ki aile etirazını bildirdi İlkin'e azadlıq ədalətli qərar istəyirik deyə şuara səsləndirdilər. İcazə verin keçək. Özü de gördü. Sadece prokurorluğunu okuduğu iddianları geçirdi. Başka bir şey olmadı. Ne okuduklarında eşleşme yok. Elbette ki bu bir söz diyeyim size. Bəli, bizə dedilər ki, ilkinə hökm oxuna bilər. Ondan sonra ilkin özünü öldürə bilərlər. Güya ilkin özü getdi türmədə. Güya ilkin getdi türmədə. Getdi türmədə, dözə bilmədi, özünü öldürə bilər. Və buna görə də mən
Ben artık hiç olmasa indən sonra hüquq mühafizə orqanlarına rica edirəm ki, bizim təhlükəsizliyimizə ilkin təhlükəsizliyini təmin eləsinlər. Və çünki bunlar artık bu saxtakarların sonu yoxdur. Və onlar bilirlər ki, bu cinayətdən biz əl çəkməyəcəyik, sonuna qədər gedəcəyik. Və məlumatımız da var ki, onlar bizə təhdid edirlər, bizə hədə qorxu gəlirlər, bizə şantaj edirlər. Və biz bugün ilkinlə də bağlı biz deyirik, onları bir ilkin türmədə öldürə də bilərlər. Çünki deyə bilərlər ki, ilkin canına qıydı, yalanlar. İlkinin ailəsi olaraq biz düşünürük ki, bugün ilkinlə əleyhinə çıxarılan qərar, Azərbaycan dövləti adına çıxarılan qərar, Azərbaycan dövlətinin hüquqi qərarı deyil. Bu cinayətkarların, Nərmini öldürənlərin qərarıdır. Bəli, bəli. Və o insanlar, elə bir güclü insanlardır. Hakimi də ələ aldılar, prokurorluğu da ələ aldılar və bu günləri heç bir sübut olmadan, yenə təkrar edirəm, bütün dünyaya səslənirəm, heç bir sübut olmadan qərar çıxartdılar, bəlkə də Azərbaycan tarixində ilkdir. İlkdir, adi bir insanı, adi bir Azərbaycan vətəndaşını heç bir sübut olmadan cinayətkarı qorumaq naminə. Cinayətkarı qorumaq naminə, yenə təkrar edirəm. Cinayətkarı qorumaq naminə günahsız bir insanı, sübutsuz, faksız Azərbaycan Respublikası adından həbs elədilər. Xahiş edirəm, bizim bu səsimizi bütün dünyaya çatdırır. Qariyyə Süleymanov, İlki Süleymanovun əmsi oğlu. Cənab prezidentin Mən bu İttihar idarəsinin rəisi. Allah'a bayıram onu, Allah'a. Onun o kimsinler, Allah'a bayıram. Bizim gücümüz ona çatmır ama koy belə bir söz deyim. Bugün bizim üzerimizde gücünü gösteren memurlara Allah'tan rica edirəm öz gücünü onların üzerinde göstersin. Göstersin. Allah'a bayıram onları. Zaten biz Allah'a inanmışız. İnanırız ki onların öz belası gelecek üzerine. Buna inanırız. Subutsuz, onlar subutsuz ilkini hapse elədilər. Dur, ölme. Ama Ağa Şimano bu arada geldi. Ben de bilirim günahı yoktu. Kim buranın yemeği hakkı narat da. Türk dişi misikası var. Okuduk ki. Ha senin vicdanın oldu. Ne sen içtiğin bu. 3 yıllık mahkeme prosesinde başta 3 yıl oldu. Her defa mahkeme deyirdi ki mahkeme bunu nezara alacak. Nezara alacak. Bilirsiniz bir söz edeyim size. Bize dediler ki inan Allah'a. Mahkemenin bu kadar uzanması öyle bir proses değil. Gözden perde asmak içindir. Bize bunu defalarla deyirdiler. Güya sonunda adaletli karar verecekler. Eğer adalet Gələnətli qərar versələr idi. Sonunda bu cinayətlə bağlı şübhəli şəxslərin işgəsini qoymadı məhkəmə. Onun tədqiq olmasını qoymadı. Valideynlərin anten dairəsini qoymadı. Şərif verdiyi ifadə ilə anten dairəsində düşmür. Başqa şəxslərin bu cinayətin yan meydan oraşılmasının, yandırılmasının atma vaxtının təyini Altay Rəhbərovun da şəxsin ifadəsinə görədir. Onun verdiyi ifadəsindən anten dairələri ziddiyyət təşkil edirdi. Onun verdiyi ifadəsindən digər şahid ifadələri ziddiyyət təşkil edirdi. Onu qoymadı məhkəmədə. Bu təsadüfi deyil. Biz məhkəmənin uzanmasına narazıydıq, amma etirazımızı bildirmirdik ki, heç olmasa məhkəmədə bu proseslər göz görür. Hakim deyir ki, hakim deyir ki, hakim deyir ki, hakim deyir ki, sonunda qiymət verilməyəcək, amma heç də qiymət verilmədi. Sonunda başqa şeyə qiymət verilməyəcək. Gözdən pərdaşdılar. Cənab prezident, biz bu ölkənin vətəndaşlarıyıq. Bizi aldatdılar cənab prezident. Bəli, bəli, biz bu ölkənin vətəndaşlarıyıq. Dadaşı Mavokraşda olmaqla anladıblar. Anladıblar, bilmirəm, rüşvət alıblar, bilirəm, məmurların təhsilini yerinə yetiriblər. Cənab prezidenti Dadaş İmanov, Azərbaycan Respublikasının baş prokurorluğu anladı. Anladı və onun bizim əlimizdə sübutlar var. Və indi biz gedəcək cənab prezidentin qəbuluna, şəxsən qəbuluna, birbaşa. Başqa fark yoxdur. İlkinlərə inə sübut yoxdur, yoxdur. Onun olmayı həbs edirlər. Çox təəssüf edirəm mən, çox təəssüf edirəm ki, doğrudan da bizim məmurlar, bizim məmurlar. Yadaş İmanov mütləq cəzasını alacaq. Baxın, Azərbaycan Respublikası qanunu qarşısında cəzasını alacaq. Bu gün müşrik alacaq, Yadaş İmanov da onu yalacaq. Mənim bildiyimə görə Dadaş İmanov artıq mükafatlandırılıb. Demələrinə görə, deyilənlərə görə bir məhkəməyə sədr təyin olunub. Bu artıq bu da qaz qaçılmaz bir faktdır. Siz baxın görün, siz baxın görün. Dadaş İmanov olsun, Müşfiq olsun, digərlər olsun. Azərbaycan xalqı görəcək. Onların o vəsadə xeyir götürüb götürməyəcəyini Azərbaycan xalqı çox gözəl görəcəkdir. Allah imkan verməz ona, Allah imkan verməz. Onlar Allahın göz ardına vurub, Allahdan qorxmur. Nədənsə maddi maraqlar hesabına saxta qərar qəbul edirlər. Allahdan qorxmur. Ədaləti də onlar üzərində bax belə olsun. Eynən belə balaları üçün bax belə olsun. Bir günahsız körpənin qanını batırdılar. Bir günahsız insanı şərr edirlər. Və üzərindən ən böyük günahkar büyük qərar verənlər. Çox ən böyük günahkar büyük olardı. Uşağın Allah götürəcək. Allah deyil əsil qatilin tapılmaz. Allah fədayət olsun onları. Tanzərlər gələdik olar. Çox yaxşı bu gün çəkdilər. Sizler olar. Sizler. Cinayetkarlar.
cinayet işini artık paylayacak her yere. Cinayet işine bakarsınız. Bir ana hiç ümumiyyətlə uşağına bakmadan dəfn olunub. Bugün buradaki hadiseyle oradaki hadise üstüne düşebilir mi? Siz deyin düşebilir mi? Bir ana meyit iki gün evde kalır. Bir gün mofta kalır. Ümumiyyətlə bakmır. Bir ana gelip burada sessiz gelir. Bununla bu uzlaşabilir mi? Siz deyin ey insanlar, ey Azərbaycan Respublikası vətəndaşları. Bu üstüne düşür mü? Ana meyidi tapıldığı deyilir. Gelip çıkmır ona. Gelmek istemir. Ata ümumiyyətlə meyidə baxmayıb. 10 gün 4 gündən sonra baxır ki paltarından tanımışam. Bu necə valideynlər ki bugün yalıb bəl gəlib səs verməyə çalışır. Bu mümkün deyil. Nədir bəli? 2 məhkəmə prosesində gözleri güzel. İndi Şerif'in arvadına Bakı'dan öy versinler. Ay Şerif'in dağında duran. Öy versinler. O birisini de satsın Şerif olarak. O birisini de satsın ama niye gelmeyi? Biz danayız. Her bir ana eşi derdi ki uşağı ölüp de eğer onu terbiyeter. Gördünüz ki mi? Üç yıldır. Bunun üzerinde ton toz ve bunda kışı kendinde. Az yaşında kent. Az yaşında Ermen Kuliye var. Onun cinayetiyle bağlı sulanan mütəmmək üzrə oturan İlkin Süleymanova heç gerçəkdən biz bu məhkəməni təqib edirdik, bütün ictimaiyyə təqib edirdik, hamımız bildiyiniz kimi dəlil sübut olmadan 18 il hökm oturdular və ona görə də ailəsi burada İlkin Süleymanova ailəsi ədalətsizliyə qarşı öz etirazını bildirir və oğlanların suçsuz yeri 18 il cəza çəkməsinə qarşı fəryad edirlər. Xayiş edirəm, kanalımızı bəyənin, paylaşın, abunə olun ki, ölkəmizdə boş ver hadisələri sizi hər kəsə çatdıra bilək. Sağ olun, sağlıq məqamı.